Eləmə də tapma. Çox xahiş edirəm. Aşağıda şeylərdə yazın. Uzun bir müddət idi ki, video çəkmirdim. Çəkməməyimin, çəkməməyimin səbəbi isə istər mən olum, istər uşaqlar olsun, belə keyfinizdən keçən bərk xəstələnmişdi. Bu da ona bağlıdır ki, niyəsə yay günü qrip yayılıb. Həm də çox yayılıb. Qızdırma ilə hamımız bir müddət yerdə yatdıq. Xəyal soruşacaq olsanız, xəyal gəlib artıq. Evdə də Allah şükür, hər şey çox yaxşıdır. Bunun barəsində ətraflı danışacağım, ama indi tələsirəm, çünki hamımız bir yerdə uşaqlarla Sadavod bazarına gedirik ki, məktəb alışverişi əgər tapsaq eləməyə. Ona görə məni gözləyirlər. Biraz maşın dayanıb, maşında söhbət edeyim. Eləmə də tapı. Xəyal haqqında deyim biraz. Çox şükür ki, ciddi bir problemi yoxdur. Yəni, qorxduğumuz dərəcədə bir problemi yoxdur. Amma özün bir müddət qorumalıdır, gözləməlidir. Yəni, bu tək xəyal üçün deyil, hər insana aid olan bir şeydir ki, stresdən uzaq olmaq, vaxtı-vaxtında yatmaq, vaxtı-vaxtında yemək, tez-tez yürüyüş eləmək, hisslənməmək. Yəni, belə-belə şeylərdir ki, ondan özün bir müddət qorumalıdır. Yəni, yenə dediyim kimi, bu hər normal insan üçün keçərli bir şeydir. Çünki onları qorumayanda hər insanda hansısa xəstəliyin başlanğıcı ola bilir bunları qorumayanda. Nəysə, şükür eləyək ki, hər şey yaxşıdır. Gündəlik həyatımıza davam edirik, qaldığımız yerdən davam edirik. İndi yenə bayaq dediyim kimi gedirik məktəb alışı-verişi eləməyə. Amma dalda nəysə baş verir, nə olur? Nəysə, bazarı çəkə bilsəm çəkəcəm, amma çox çəkmək olmur, çünki qarışıqlıq olur. Aldıqlarımı da əlbəttə ki, evə gələndə göstərəcəm. Gəldiysə yorğun arığım. Yemək yeyib, içib xeyli uzanmış əlağımız özünə gəlsin deyə. Nəsə aldıqlarımı göstərim sizə, sonra da yerləşdirim. Ortalıqdan yığışsın. Görün ilk əlimdən nə gəlir? Ailəyə qara belə kalqutqa il boyu geyməsi üçün. Məktəbə qara kalqutqa geyindirirəm. Bir dənə, sadəcə bir dənə ağ kalqutqa alacam. İlk həftələr geyinsin deyə, ondan sonra bu qalın qara kalqutqalardan il boyu istifadə edəcək. Nazik deyil, əsl payızlıq, qışlıq, qalın kalqutqadır. Onu deyim ki, bazarda bu dəfə bazar əvvəlkilərdən nisbətən çox yaxşı idi. Yüksək məbləğdən orta məbləğ, aşağı məbləğ, yəni hər büdcəyə uyğun mallar var idi, qəşəyi də var idi, pisi də var idi, yəni kimin zövqü, kimin cibinə uyğun nə varsa var idi. Əvvəl olurdu, yaxşı olurdu, çox baha olurdu, almaq olmurdu, əvvəl olurdu, çox pis olurdu, heç almağa dəyməz paltarlar, ya nəsə olurdu, kitay mallar deyirik. Amma bu dəfə hər büdcəyə uyğun, hər zövqdə yaxşı da var idi, pis də var idi. Familə belə bir kofta məktəbə giyinməsi üçün, hələlik giyinməsi üçün, sonra amma yenə alacaq. Bilirəm ki, sentyabrdan sonra məktəb paltarlarına gözəl indirimlər olacaq. Qarında belə detalları var. Bunu səhv eləmirəmsə 700 rubləyə aldım. Türkiyənin də göstərir 16 yaş üçün. Və belə də bir şalvar aldıq. Əslində, bu şalvarın ayağı kəsilməlidir. Keçən ilki şalvarları təp-təzə hamısı durur. Sadəcə bu orta hissəsi ki var, düymə yeri bağlanmır. Evdə geyməyə belə bir şortik, cibləri belə zamoklu, belə şortik burada mağazalarda baxı olur 700-800. Bunu səhv eləmirəmsə 200 rubləyə aldıq. Başqa rəngləri də vardı, sadəcə familinin razmeri yox idi, bir dənə bunu götürdüm. Aylaya belə bir sportivni kostyum. Çox xoşu gəlmədi, amma niyəsə mən götürmək istədim. İlk vaxtlarda hava yaxşı olanda bədən tərbiyə dərsin çöldə keçirlər. Ona görə də belə bir kostyuma ehtiyac olur.
Ama içeride olanda sadece qara şortik, ağ kofta. Işıqdan da bilmirəm, hava qaralıb artık, ona göre renkleri biraz bozumtul, biraz əcayib düşür. Belə bir şortik, niyəsə gördüm, hoşuma geldi. Ailəyə belə bir şortik aldım. Bunun qarası da var idi. Əsl yay şortiki belə qara koftanın, ağ koftanın, cürbəcür koftalarından giymək olar. Sizinki də pişik şəklidir, pişik başları. Uşaqlar dərsə girəndə, koridorda çox ayaqqablarını çıxardılar və içəridə ayaqqabı, belə pasanoşkalar giyinirlər. Əsas pasanoşka giyirlər ki, dərs boyu, yəni 4 saat, 5 saat, 6 saat, neçə saat məktəbdə qalırlarsa, ayaqları tərrəməsin deyə. Pasanoşkalar giyirlər. Nəyə görə? Qışda, payızda, yağışlı havalarda, qarda, çoğunda o zığı, palçığı məktəbin içinə, sinifin içinə gətirməməkləri üçün, bulaşdırmamaqları üçün içəridə başqa belə özləri ilə gətirdikləri dəyişək ayaqqabılar giyinirlər. Ailəyə çox gözəl pasanoşkalar mən burada mağazada göstərmişdim. Bəzəkli, rəngli, parıldayan. Bilmirəm niyə, harda görüb, hansı videoda görüb, kimdə görüb. Beyninə girmiş ki, mən qara pasanoşka alacağım özümə. Ona görə də özünə getdi, belə bir vitsiz, fasonsuz qara pasanoşka aldı. İkisinin də öz seçimində qarışmadım ki, nə istəyirlər. Aslanlar onsuz da içəridə giyəcək bunları. Familinki də krasovkadır, amma deşiklidir, nəfəs alandı. Ayağı çox güman ki, tərləməz. Və Familin sportivinə paltarı. Bunu 2500 rubləyə aldıq. Balaca siniflərdən fərqli olaraq, böyük siniflər belə kostüm şəklində giyinir, yəni içəridə. Bədən tərbiyə dərsində. Bazar çox qarma qarışıq idi. Həftə heç olmasına baxmayaraq adam çox idi. Qarışıq idi, tünlü idi. Hər dəqiqədə çəkmək olmurdu deyə. Həm də adicə hamının bildiyi bazarda. Mallar da asılıb, satılır, indirimdə olanlar, olmayanlar. Ona görə bazarı çəkmədim. Neçə gündə işlərim yapıb qalıb çöldəki işlərim. Onların hamısı mağazaya gedilməlidir. Fix price-a bəlkə getdim. Lifti bas. Hava sərindir, birazcık da istidir. Don giymək olur, ama mən bazarlıq elədiyim üçün don giyinə bilməyəcəm. Belə şalvar giydim ki, rahat olsun. Paruski bazar. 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 Sınıfamı da götürdüm. Oy, açıq deyil, bağlam. Sof. Oturarsan orada mən gözləyirsən, gələm yaxşı. Yo, yo, orada. Biraz tez gəlmişik. Oturun, vaxtımı gözləyim. Axşam vaxtı sevirəm poliklinikanı, çünki heç kim olmur. Səhər-səhər gün orada tıxlım basam, tıx basa olur. Poliklinikada işimizi gördük, indi ailə dedi ki, məktəb yolu üçün darıxmışam, gedək məktəbə. Buradan fix price-a gedəcəm. Hava qəşəng, çox gözəl hava var. Başladı. Olar mı alım? Əvvəl bizim bu fix price mağazası bombalan boş idi. İndi yenə doldurublar, maşallah. Hər şey var. Keçən dəfə buradan Elidorun bir şampununu almışdım. O qədər gözəl çıxdı ki, iki dəfə idi işlədirdim. İndi baxıram, yoxdur. Ondan olsaydı, alacaqdım. Heyf. Keç vaxtında çox götürəydim. Əslində, 4 dənə götürmüşdüm, amma bitir. Yağlı saçlar üçün görsəniz, alarsınız. Çox gözəl şampundur. Fix price-a belə çıxarlar gəlib divan üstünə. Stula.
Ben Instagram'da falan görürdüm. Türkiye'de, Azerbaycan'da. Burada birinci defa çıkıyorum. Bana deyim ki bir tanesi 3 strobeliydi. Bahar da. Strobeliyenler var. Katlava mı? 150 rupiye. Rövler de var. Başka türesi de var ama almayacağım. Bağla. Bre, bu da dertlisin. Hemşe olduğu kimi işlettiğim bezlerden bir de safetka tapsam. Safetka götüreceğim ama yok diyorsun. Beli şeylerden çok hoşum gelir ama her şeyi de alıp yapmak olmaz ki eve. Ölçülü kaşık var. 100 ruble ya. Sonra beli var ölçülü kaşık. Gelen gibi bazı canavar kimi böyle parçalıyorlar sumkana. Ona göre de tam çekebilmirim. Ay gel görüm ne almıştım sana. Aile bile bırakıyor. Bırak, Ну быстрее, Лёш. Айда бере слайм сиседи. Слайм алдым. Она и гелер. Беле, evimizin olmazsa olmazı. Eğer olarsa da yenə də əlimin altında həmişə bol-bol saxlamağa çalışdığım. Nəyimiz olmasa da, çörəyimiz, yumurtamız, yağımız olmasa da, masakamız, bir də bezimiz evdən heç vaxt əksik olmur. Bunlar mənim əlim, ayağım, gözüm, bəbəyimdir. Şirniyyatlar seçdim. Bu da mənim özümə seçdiyim ilk dəfə olaraq belə burdan dediyim, yəni ilk dəfə mən birinci dəfə Türkiyə gedəndə oradan almışdım. Oradakı çox gözəl idi, balaca idi amma çox gözəl idi. İndi bilmirəm bu da o effekti verəcək yoxsa verməyəcək. Əsasən də bura yazılıb yağlı və problemli dərilər üçün. Mənim də istər saçım olsun, istər üzlərim olsun, bu T bölgəsi ki var, belə T bölgəm, buralarım yox. Ancaq bu T bölgəm çox yağlı olur, həddindən artıq yağlı olur. Saçımda həmçinin belə bir gel maskası aldım. İki dəfə istifadə edəcəm, görüm o iki dəfə aldığımla müqayisədə yaxşıdır, yoxsa yox. Belə bir C vitamini gördüm, bunu da almaq istədim. Bu da üz və göz kənarları üçündür. Bunları influencerlarda, Instagramda falan görürəm. Həmişə özənirdim ki, nətər olan şeydir. Rezif Express-də olan nə olacaq? Amma yenə də alıb bir yoxlamaq istədim, görüm. Nə olan şeydir, nəyə xidmət edir. Mangosuz həmişə içirəm, çox xoşum gəlir. 2 dənə beləsin və heç dəxli olmayan 2 dənə belə heykəl aldım, heykəlcik. Bunların da biri 300 rubləyə idi. Əslində hələlik buralara qoyacam. Bura qarma qarışıqdır. Buralara bir əl gəzdirib yığışdırmalıyam. Hələlik bura qoyacam. Sonra bunları başqa yer üçün nəzərdə tutmuşam. Ona görə də görmüşkən indidən bala-bala yavaş-yavaş alıb yığıram evə ki, vaxtım məqamı gəlib çatanda istifadə edəcəm. Bu Abxaziyadan aldığımız bu ki var, bunun içinə heç bunu açmamışam hələ. Bu nədir? Spirtli içkili deyil. Hər şey töhmək olar. Bunlardakı, bu kənarlarındakılar isə 6 dənə quzulardır. Quzu şəklində stəkanlarıdır. Belə. Buraları yığışdıranda açacağım. İndi açıb tökmək istəmirəm. Belə papağı buradan çıxır, bu butulka formasını alır, içəcəyi içinə tökə bilirsiniz buradan, içinə töksünüz. Bu quzulardakı bunun stəkanı bu şəkildə. Təbii ki, bunu nə istifadə eləmək olar, heç nə istifadə eləmək olmaz. Bunu kimdir belə içən, amma suvenir olaraq aldıq. Əgər yadınızdadırsa, vlogların birində yerli bazara getmişdik. Yerli bazarda suvenir belə, suvenirlər var idi, satılırdı. Çox götür qoy elədik, nə Allah, nə Allah, Abxaziyadan bizə yadgar qalan. Elə ikimizin də, yəni hamımızın da bu xoşuna gəldi, bunu götürdük.
Düşünürüm ki, bir çoxunuzun sevdiği, həvəslə baxdığı, həvəslə izlədiyi üz dərsinə qulluq silsiləsindəndir ki, uzun müddətdir, uzun vaxt ki, eləsəm də video çəkmirdim. Amma bugün hazır təzə vasitələr almışkən sizlə bir yerdə onlardan istifadə eləmək istəyirəm. Və üz dərsinə qulluqdan söhbət gedirsə, bunu unutmaq olmaz. Çoğunuzun xoşu gəlir, bundan bilirəm. Bunu mənim köhnə izləyicilərim daha yaxşı tanıyır, daha yaxşı bilir. Üz qulluq vasitələrim, çoxunuz bilirsiniz ki, elə çox qarma-qarışıq şeylərdən istifadə eləmirəm. Mənim istifadə elədiyim ancaq bu peelingdir və bir də Nivea-nın nəmləndirici kremidir. Amma biraz indi biraz haşiyə çıxmaq istəyirəm təzə şeyləri. İstifadə eləmək istəyirəm. Nə qədər eyni şey olar. Bugün iki dəfə şampun haqqında demişəm. İndi özüm göstərim ki, bu şampunu deyirəm. Fix Price-dan almışdım. L'Oreal Paris-in de L7. Bu da Glina, yəni gillidir. Hansı tip saçlar üçündür? Dibləri yağlı, ucları quru olan əsil mənim saç tipimə uyğundur. Bayaq qeyd elədiyim kimi, istər saç tipim, istər dəri tipim mənim yağlıdır. Bundan əvvəl Gliscor'un şampunundan, sarı olanından əvvəllər işlədirdim. İndirimdə olanda arada ondan alıb işlədirəm. Amma elə qiymət qoyublar ki, yəni yağlı saçla gəzmək ondan məsləhətlidir. Nəinki o şampunu almaq. Bunu bir dəfə aldım, işlətdim. Çox gözəl. Saç o qədər diblərin o yağlılığı ki var, onu təmizləyir, yüngüllük hissi verir saça. Bayaqdan orada oturub oxuyurdum necə üzə tətbiq eləmək lazımdır. Deyir ki, burada yazılana görə təmiz üzə, təmiz kojaya, təmiz dəriyə nazik bir qat çəkmək lazımdır. Yüngülcə masaj hərəkətləri ilə onu biraz belə yaymaq lazımdır. 15-20 dəqiqə gözləyib, sonra isti ilıq suyla yumaq lazımdır. Onu da qeyd edir ki, maska tam qurumur. Onu da qeyd edir ki, böyük hərflərdən həftədə cəmi 2 dəfə istifadə eləmək olar və yuxuda yatmamışdan öncə. Yəni, belə başa düşdüm ki, axşam tətbiq eləmək olar. Bu C vitamini də ki, hansı ki, buradan qoydum, altdan düşdü, telefonun şüşəsini qırdı bu C vitamini. Ələ 3-5 damcı götürüb təmiz dəriyə, yəni maska filan neyəcəksinizsə, ən axırda bundan 3-5 damcı götürüb yüngülcə masaj hərəkətləri ilə dəriyə yedizdirmək lazımdır. Bunu da hər gün istifadə eləmək olar. Dərimi təmizləyim. Əmin olum ki, çöldəki o toz, kir, hamısı üzümdən təmizlənib. Ondan sonra quru dəriyə bir maskasını tətbiq eləyəcəm. Üstünə nə qədər yazılsa da nazik bir təbəqə çəkin, amma nə qədər çəksəm də elə bir dərim yeyir. Bundan qabaqki işlətdiyim gel maskası illər-illər öncə idi. Bu dəfə getdiyimdə yox, illər-illər öncə işlətdiyim gel maskası belə deyildi. Onun məhlulu daha qatı idi, daha qoxusu başqa idi. Bu isə adicə əvvəllər biz bilmirəm kim işlədibsə, Arco kremi var idi. Onun qoxusu gəlir, qatılığı da elədi. Elə bir krem çəkirsən üzünə, nə qədər çəksən də hopur adamın dərisinə. Yəni, mən bildiyim qədəri ilə gil maskasını çəkməlisən, gil qurulmalıdır, sonra üzü yumalısan. Bu, quruyan bir şeyə oxşanmır. Üstündə də yazılıb quruyan deyil. Amma ki, belə krem materialında olmağı biraz əcayibdir və qoxusunda krem qoxusu gəlir. Ona görə də heç bəyənmədim. Əgər qarşınıza çıxsa almayın. Amma gil maskası doğrudan gözəl gil maskaları var. Bildiyiniz varsa çox xahiş edirəm. Aşağıda şərhlərdə yazın ki, mən də gedib alıb istifadə eləyə biləm. Amma bundan heç ağlım bir şey kəsmir. Çox yağlı. Elə bir şey krem çəkmişəm üzümə. Rəngi biraz yaşıl formadadır. Bir şey də var ki, fix price-da 100 rubləyə olan şey nə olmalıdır ki?
isti suyla yuyun demeyinin səbəbi isə öz-öz fırıldağını bilir. Çünki o yağlı krem ancaq üzdən isti suyla çıxır. %100 o gil maskası deyil. O, adəsə getməyən kremlərinin içinə biraz yaşıl rəng qatıb gil maskası adıyla satırlar. Növbə gəldi çatdı bu C vitamini görüb. Bundan nə qoxusu gəlir? 3-5 damcı demişdi. 1-2-3-4-5 Bunun qoxusu qəşəkdir. Amma daha əvvəl işlətmədiyimə görə deyə bilməyəcəm. Orijinalı belə olur, yoxsa elə bunun özü yaxşıdır. Odur ki, məndən bugünlük bu qədər. Ümid varam ki, sizin üçün maraqlı bir balıcı da olsa yararlı bir video oldu. Hələ də kanalıma abunə deyilsinizsə, yeni gələnlər, yeni baxıb, yeni izləyənlər, çox xahiş edirəm aşağıdan kanalıma abunə olmağı yaddan çıxartmayın. Gələn videolarda görüşənə dək, sağ olun, salamat qalın.